divanəyə bir dərmandır məhəbbət. Dedim sevgi hər ötəri səs deyil, sevdiyində yoldan ötən kəs deyil, kirpiyində od götürdün bəs deyil, dəryə qədər bir ümmandır məhəbbət. Şeir yazdım məhəbbətin adına, pərvanə də yanan şamın oduna, doymaq olmaz pak sevginin dadına, kim deyil ki fəlakətli məhəbbət. Aşiq məşuqinə salar meylini, Məcnun da səhrada gəzər leylini, şair ilham alar yazar şiirini, damarlardan axan qandır məhəbbət. Coşar dalğalanar sevgi dənizi, alar xəyallara aparar bizi, getməz iş sevginin ilk eşqinizi, sevən ürəklərdə qaldı məhəbbət. Biri aşkar sevər, biri xəlvəti, birinin sevməyə yoxdur niyyəti, birinin sevgisi tükənməz qəti, birini odlara salar məhəbbət. Kimi vətən sevər, kimi ananı, kimi canın sevər, kimi cananı, kimi sevər sevgisini qananı, həsrətdir, visaldır, baldır məhəbbət. Bülbül gülə aşiq, gül də bülbülə, bülbül heç vaxt meylin salmaz hər gülə, gülüstanda gül naz edər bülbülə, xoş niyyətdir, ülviyyətdir məhəbbət. Kimi bağlanıbdır incə bir nəyə, kimi çalışır ki durmasın göyə, kimi tamah salır indi hər şeyə, tamahkar əlində quldur məhəbbət. Fərhadı, Şirini, əsli kərəmi, Məcnunu, Leylini, qərib sənəmi, şair, gəl yazmaqla yorma qələmi, yoxdur o safi sevgi, öldü məhəbbət. Sanma ki, bitirdim daha sözümü, İradəmdir mənə verən dözümü, Fərhad təş dağ yaran gördüm özümü, dillərdə dastana döndü məhəbbət. Bəsdi şair, daha yazma, amandır, sevgi sanki dağ başında dumandır, eşq ümiddir, eşq arzudur, cümandır, divanəyə bir dərmandır məhəbbət. Sevən könül tapsa öz gözəl yarın, o neyniyir daha dünyanın varın, sevgi ilə qəlbi vurar ilqarın, sədaqətdir, səadətdir məhəbbət. Sevgi ilə qəlbi vurar ilqarın, sədaqətdir, səadətdir məhəbbət. Səadətdir məhəbbət. Dinlədiyiniz üçün çox sağ olun, təşəkkür edirəm əziz dostlar. Əziz dostlar, YouTube-da İlqar Unsu kanalına abunə olmağı və bəyəndiyiniz şeirləri like etməyi də unutmayın. Gözəl günlər, xoş istirahətlər diləyi ilə sağ-salamat, xoşça qalın.